Bugünkü videomuzda Azərbaycanlı ən varlı milyarderlər haqqında danışacağıq. Forbes jurnalının nəşrinə əsasən, biznesmenlərin illik reyting siyahısı açıqlanıb. Onların arasında 5 Azərbaycan əsilli milyarderlərin adı vardır. Jurnalistlərin hesablamalarına görə reyting iştirakçılarının sərvəti daha 100 milyard dollar artmışdır. Rusiyanın dollar milyarderlərinin sayı isə 77-dən 96-ya yüksəlib. Rusiyanın Azərbaycan əsilli milyarderləri. Rusiyanın ilk onluğunda yerləşən Vahid Ələkbərovun sərvəti keçən il 5.6 milyard dollar artaraq 14.5 milyard dolları çatıb. O, Lukoil şirkətinin 1991-ci ilə təsis edib və hazırda şirkətin prezidentidir. Vahid Ələkbərov 2016-cı ilə yatırımlarından 600 milyon dollar qazanıb. O, həmçinin siyahıda ilk onluqdadır. Leyla Əliyevanın keçmiş əri və pop ulduz olan Emin Ağalarovun atası, Araz Ağalarov keçən il sərvətini 500 milyon dollara artıraraq 1.7 milyard dollara çatdırıb. Ticarət tədbirlərinin təşkil ilə məşğul olan Krokus şirkətinin təsisatçısı Araz Ağalarov daha sonra ABŞ prezidenti Donald Trump'la sıx biznes əlaqələri qurub. 2013-cü ildə o zaman cənab Trump'a məxsus olan Miss Universe gözəlliyi müsabiqəsinin Rusiyaya gəlməsini maliyyələşdirib. Əmlak inkişafı ilə məşğul olan və Moskvada bir neçə ticarət mərkəzinə sahib olan Qod Nişanovun sərvəti 100 milyon dollar azalaraq 3.1 milyard dollara çatıb. Onun biznes partnyorlarından biri İlham Rəhimov Leningrad Dövlət Universitetində Vladimir Putinlə bir yerdə oxuyub. Qod Nişanovla birgə bizneslərindən gəlirləri bərabər paylaşan Zarax İliyevin sərvəti 100 milyon dollar azalaraq 3.1 milyard dollara çatıb. Fərhad Əhmədov karyerasında Londonda Rusiyadan gətirdiyi xəzirləri sataraq başlayıb. Daha sonra enerji sənayesində Nordqaz şirkətinin sədri olub. 2012-ci ildə Nordqaz səhmlərini sataraq, o, Azərbaycana nar şirəsi zavodu açmaq üçün 55 milyon dollar yatırıb. 2014-cü ildə Rusiyalı milyarder Roman Abramovichdən Luna yaxtasını alan Fərhad İsmailovun sərhəti keçən il 100 milyon dollar azalaraq 1.3 milyard dollara düşüb. Azərbaycanlı milyarderlər arasında Mübariz Mənsumovun da adı vardır. Mübariz Mənsumov 1968-ci ildə Bakıdan adan alınmışdır. Azərbaycan əsilli iş adamı Palmalı Şirkətlər qrupunun sahibidir. Mübariz Mənsumovun sərvəti bir neçə milyard dollara çatır. Telman İsmailov İsmailov Telman Mərdanoğlu Rusiyada yaşayan iş adamı və AS Şirkətlər qrupunun sahibidir. Telman İsmailov tərəfindən Türkiyənin Antalya şəhərində 5 ulduzlu Mardan Palaz adlı otel inşa olunub. 2009-cu ildə Mardan Palaz otelinin açılış mərasimi olmuşdur. Onun tikintisi 1.4 milyard dollara başa gəlmişdir. Məlumatlara görə Telman İsmailov Türkiyənin Antalya Spor klubunu satın almaq istəyir. Hal-hazırda onun oğlu Antalya Sporun vitse-prezidentidir. Azərbaycanlı iş adamı Türkiyədə türk vətəndaşlığına keçmək üçün müraciət edib. İsmailov Türkiyəni çox sevdiyini və özünün də türk olduğunu bildirir. Dağ yəhudilərdən olan Telman İsmailovun sərvətinin 3 milyard dollardan çox olduğu təxmin edilir. Azərbaycanda yaşayan azərbaycanlı milyarder olmasa da, dünyada ümumilikdə 9 azərbaycanlı milyarder vardır. Bu tərz videoların davamının gəlməsi üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.